Qaraxanlar dövləti. Bu video dərsli yeni 7-ci sinif ümumi tarix və yeni 10-cu sinif ümumi tarix dərsləri əsasında hazırlanmışdır. Bildiyimiz kimi, Ərəb xilafətinin parçalanması gedişatında Mərkəzi Asiyada əsasən 3 dövlət meydana gəldi. Bu dövlət Samanilər, Qəznəvilər və Qaraxanlar dövlətləri idi. Biz növbəti videolarımızda həm Samanilər haqqında, həm də ki Qəznəvilər haqqında videolar hazırlayacaq. İndi isə Qaraxanlar dövlətinin yaranması və gedişatı haqqında söhbət açıq. Qaraxanlar dövlətinin yaranmasını əsasən Qarluqlar adlı bir tayfaya bağlayırlar. Bunlar da özlərini eyni ilə göytüşlər kimi, xəzərlər kimi Aşinalılar, Aşinalılardan hesab edirdilər. Aşina tayfalarına mənsub olduqlarını qeyd edirdilər. Yeni dərsliklərimizdə belə bir mənbə var. Həmin mənbəni analiz edək. Xatırladaq ki, bu mənbə Əbülqazi xan Xivərinin Türkmanların şəcərəsi haqqında əsərindədir. Bu mənbədə deyilir ki, 6 ay ərzində Türkistanı fəth edən Oğuz xaqan Qur dağlarından keçərkən güclü qar yağır və bu güclü qar yağdığına görə xaqan öz ordusuna əmr edir ki, sürətli bir şəkildə irəliyə gedin. Artıq bunlar qışı ötürüb yaz fəsilinə gəldikləri zaman Oğuz xaqan döyüşçülərini bir yoxlayır, ümumi say məsələsini yoxlayır və görür ki, orada say əksiliyi var və bunun səbəbini araşdırırlar. Həmin əsnada geridə qalmış həmin hissə, qoşun hissəsi gəlib həmin Oğuz qoşunlarına çatırlar və belə bir nitq söyləyirlər orada. Biz qoşunun arxasınca gəlirdik. Güclü qar yağdığından irəliyə doğru gələ bilmədik. Dəvələrimiz və atlarımız don vurmadan məhv olduqlarından biz bura piyada gəlib çıxdıq. Bu hadisədən sonra Oğuz xaqan əmr verir ki, həmin geridə qalmış qoşun hissələrinin nümayəndələrinə qarlıq adı verilsin və onlara müraciət kimi qarlıq adından istifadə edilsin. İndi isə Qaraxanlar dövlətinin yaranmasına baxaq. Qaraxanlar dövləti, bayaq Qarluqlar haqqında biz qeyd etdik. Qarluqlar ümumiyyətlə Qaraxani dövlətini yaratmamışdan əvvəl həm 2-ci Göytürk dövlətinin tərkibində yaşamışdılar. 2-ci Göytürk dövlətinə bildiyimiz kimi Uyğurlar son qoydu. 2-ci Göytürk dövlətindən sonra isə Qarluqlar Uyğurların tərkibi altında yaşamağa davam etdilər. Və qeyd etdiyimiz kimi, Qaraxanlar da Qarluq xanlarının xaqanlığının varisi hesab olunur. Və Qaraxanlarda ümumiyyətlə hakimiyyətdə olmuş xaqanlar özlərini Alpərtunqanın varisi hesab edirdilər. Alpərtunqa tarixşünaslıqda digər bir adla Əfrasiyab adı ilə da tanınır. Bəzən də sülalənin adı da Əfrasiyab sülaləsi kimi qeyd olunur burada. Qarluqlar 840-cı ildə artıq qeyd etdiyimiz kimi Qaraxanlar dövlətini yaratdılar və Qaraxanlar dövlətinin yaratısı Qutluq Bilcə Qədirxandı. Qutluq Bilcə Qədirxan özünü Qaraxan adlandırırdı. Qara sözü də bildiyimiz kimi türk dilində böyük mənasına gəlir. Yəni, tarixşünaslıqda Qutluq Bilcə Qədirxan həm Qaraxan kimi, həm də ki böyük xan kimi adlandırılır. Paytaxtı isə burada gördüyümüz Balasaqun şəhəri idi. İki dəfə, xatırladaq ki, Qaraxanlarda iki paytaxt olub, növbəti paytaxtı növbəti slaytda qeyd edəcəyik. Sonra isə Satuq Buğraxan haqqında söhbət açsaq. Satuq biz əvvəlki kitablarda qeyd olunurdu ki, Qaraxanilər türklər arasında İslamı ilk qəbul edənlərdən biridir. Amma bunun kim olduğu qeyd olunmurdu. Yeni kitablarda bu qeyd olunub. Satıq Buğraxan 932-ci ildə İslam dinini rəsmi dövlət dini kimi qəbul edir və artıq dövlət dini kimi qəbul edildikdən sonra sıravi əhali arasında da bu din çox sürətlə yayılır. İslamı qəbul etdikdən 10 il sonra, yəni 932-də İslamı qəbul etdi, 10 il sonra 942-ci ildə də Satıq Buğraxan Xaqan titulunu qəbul edir və xaqanlığın üzr istəyirəm, xaqanlığın mərkəzini Balasaqundan Qaşqar şəhərinə köçürdür. Qaşqar şəhəri gördüyümüz burada yerləşir.
İslam dininin yayılması haqqında söhbət açsaq ki, İslam dininin yayılması türklərə necə təsir göstərdi? İslam dinini türklər qəbul etdiyidən sonra artıq İslam ədəbiyyatı deyilən bir sahə yaranmağa başlayır və təəssüf edici məqam ondan ibarətdir ki, artıq türk əlifbası İslamın qəbulundan sonra yavaş-yavaş unudulur və onun yerinə ərəb qrafikalı əlifba keçir. 10-cu əsrin sonlarında isə artıq İslam dininin müqəddəs kitabı hesab olunan Quran-ı Kərim türk dilində təfsir olunur, yəni türk dilində həm tərcümə edilir, həm də ki, şərh edilir. Bu mənada başa düşülür təsvir sözü. Qaraxanların siyasi məsələləri haqqında söhbət açsaq, Qaraxanlar ümumiyyətdə yarandıqları vaxtda əsas rəqibləri onların qonşusu olan Samanilər idi. Və Samanilər həmçinin Qəznəvilərlə də münasibətləri yaxşı olmadığına görə, ortaq düşmən anlayışı Qəznəvi və Qaraxaniləri birləşdirmişdi. Və hər iki dövlət, Qaraxani və Qəznəvilər, ikisi də birləşib Samanilər dövləti üzərinə hücum edirlər və ikisinin həmin Samanilər dövlətini Qaraxani və Qəznəvilər öz aralarında bölüşdürürlər. Qaraxanların şəhərləri haqqında söhbət açsaq, xəritədə də görürsünüz həmin şəhərləri. Bu şəhərləri xatırlayırsınızsa, məsələn, əksəriyyəti Uyğur şəhərləri ilə üst-üstə düşür. Biz Uyğurlarda da bir sıra həmin şəhərləri qeyd edirdik, o cümlədən Qaraxanlıda da həmin şəhərləri qeyd edirik. Deməli, ərazi cəhətdən bunlarda bir eynilik, bənzərlik var. Həmçinin adlarında da bir bənzərlik var. Adi elementar misal, Uyğur dövlətinin yaradısına baxsaq, Qutluq Bilcə Gülxaqan, Qaraxani dövlətinin yaradısına baxsaq, Qutluq Bilcə Qədirxaqan. Yəni, bu ad bənzərliyi, ərazi bənzərliyi Qaraxanilər və Uyğurlar arasında mövcuddur. Bir neçə şəhərlərin qeyd edə bilərik. Qaşqarda, Səmərqənd, Termiz, Buxara, Balasagun, Uzgin, Aksubi kimi və s. şəhərləri var. Bu şəhərlərin inkişaf etməsinin səbəbi ondan ibarət edir. Şəhərlərin əksəriyyəti ticarət yolları üzərində yerləşirdi və bu da onların ticarət mərkəzi kimi formalaşmasında böyük əhəmiyyət daşıyırdı. 1042-ci ildə isə artıq ümumiyyətlə 11-ci əsrə qədəm qoyduqları vaxtda, 10-cu əsrin sonu, 11-ci əsrin başlanğıcında Qaraxanlıda bir feodal dağınıqlığı başlayır. 1042-ci ildə isə artıq bu feodal dağınıqlığı və daxili çəkişmələr pik həddə çatır və dövlət iki hissəyə parçalanır. Qərbi və şərqi. İki hissədən ibarət olur. Sonra da isə 13-cü əsrə qədəm qoyduğumuz zaman Şərqi Qaraxani dövlətini Kitaylar, bunları ən çox Qara Kitaylar deyirlər. Qərbi Qaraxani dövlətini isə Xarizmşahlar dövləti sübuta uğradır və bununla da Qaraxanlar tarix səhnəsindən silinmiş olur.